İçəri şəhərdə bayram qalası günləri keçiriləcək tədbirlərə martın 19-u saat 13-də Qoşa Qala meydanında quraşdırılacaq səhnədə konsert proqramı ilə başlanılacaq. Bayram qalası günləri martın 26-sı saat 22-yədək davam edəcək. Bir həftə ərzində qurama, rəssamlıq, nanoart, keramika ustalarının əl işləri nümayiş etdiriləcək. Ustad dərsləri keçiriləcək və həmin məhsullardan ibarət yarmarkalar təşkil olunacaq. Həmçinin milli mətbəx nümunələri hazırlanacaq və milli kinomuzun incilərindən səhnəciklər nümayiş etdiriləcək.